adamla qardaşın sualını belə cavablandırmaq istəyirəm ki, Allah Taala'nın izni ilə. Dediniz ki, elm tələbəsi yoxdur. Yəni, başa düşdüyüm qədər, yəni demək ki, istədiyiniz o idi ki, yəni Mədinə tələbəsi yoxdur və yaxud da hardasa təhsil almış tələbə yoxdur. Yəni, belə bir şey deyim də, əgər aranızda ərəb dili bilən varsa, Şeyx Muhammədin kitabı Tövhid kitabını oxumanı o məclislərdə o kitabı götürüb əvvəlindən Şeyx Fovzanın şərhi ilə onu tövsiyə edərdim ki, onu oxuyun və həmişə bir kitab oxumayın. Məsələ, lüğəti baxımından ərəb dili bilən üçün Şeyx Fovzanın kitabları ən rahat, ən belə deyək, konkret şəkildə yazılmış kitablardır. Məsələ, 3 dənə kitab götürəsiz, 3 dənə fən. Məsələ, bir toplantıda kitabı Tövhidi oxuyasız, əvvəlindən başlayıb, Şeyx Fovzanın şərhi ilə başlanıcı olaraq. O birisi dərsdə, məsələ, fiqh oxuyasınız, Mulaxasıl fiqh kitabı Şeyx Fovzanın yenə bir hissə götürəsiz. Üçüncü bölümdə də, məsələ, Riyaz-ı-Salihin varsa, Riyaz-ı-Salihinin şərhi varsa, Şeyx İbn Əsəyminin şərhi ilə, onu götürəsiz, məsələ, hər məclisdə 3 dənə, 4 dənə hədis şərhi ilə bərabər, bu şəkildə. Və yaxud da məclislərin birində də belə tərtibatla, məclislərin birində də məsələ qeyd oluna, məsələ Peyğəmbər s.ə.v-in sirası oxuna, Peyğəmbər s.ə.v-in sirası bir hissəsi və yaxud da sahabələrin həyatı oxuna ki, daha maraqlı olsun və hər hansı bir fəndən bezilməsin və cəmaat yorulmasın. Bu birinci təqdirdə. İkinci təqdirə gəldikdə isə qardaş, əgər madəm ki, ərəb dili bilən yoxdur, onda o zaman mənə çətin olan şey odur ki, mən bugün Azərbaycan dilində tərcümə olunmuş kitabların kitablardan çox məlumatım yoxdur. Yəni, hansı kitablar tərcümə olunub, hansı kitablar tərcümə olunmayıb. Konkret olaraq onların adlarının çox məndə yoxdur. Ona görə Tövhidlə bayaq keçən kitabların əgər tərcüməsi varsa, həmin onların tərcüməsini götürün, oxuyun, bu inşallah faydalı olacaq. Və yaxud da belə eləyə bilərsiniz, başa düşdüyünüz danışığını elm tələbələrdən, məsələ, bir neçəsini seçin, o məclisdə o dərsi qoyun, məsələ, xüsusən də, məsələ, tutaq ki, tövhid məsələləri ilə ilgili dərslər var, və yaxud da bir xütbə var, və yaxud da bir məsələnin izahatı var. Bir dərsi qoyursunuz, məsələ, səsli bir dərsi, onu hamı, hər kəs dinləyir. Dinləyərkən də orada faydalı olsun deyə insanların əlində olur qələm və dəftər. Və içindəki faydalar qeyd olunur, anlaşılmayan nöqtələr varsa, sual meydana gəlir deyirsən, suallar qeyd olunur. Və problem yoxdur, o suallar qeyd olunduğu zaman qaranlıq nöqtələr də belə vasitələrdən soruşub daha da geniş izahat etmək olar. İndi bu qrupda da bildiyiniz kimi vaxt məsələsi çox çətin məsələdir ki, yəni vaxt eləyə bilmirik bu şeylər üçün. İndi qardaşların faydalara və yaxud əlaqəyə ehtiyacı olduğu üçün çalışıram ki, burada da bacardığımız qədər bir faydalar verməyə çalışaq. Burada əvvəl eləydi ki, istəyirdik ki, gündəlik bir mövzu hazırlayıb danışaq, lakin buna vaxt olmur. Gerçəkdən neçə dəfə istəmişəm, vaxt tapmaq olmur. Ona görə də bunu çevirdik sual cavaba. Çünki müəyyən bir mövzudan sual daha maraqlıdır. Çünki hər insanda kimi televizordan, kimi radiodan, kimi qazetdən, kimi kitabdan oxuyur və müəyyən suallar meydana gəlir və insanlar bunun izahatına ehtiyacı var. Və bunun daha faydalı olduğu üçün ona görə bu qrupda dedik ki, qardaşlara qaranlıq qalan suallara cavab olsun. Bu həm elmdir, həm də faydadır eyni zamanda. Belə, Allah Azəvəcəllə xeyirlə mükafatlandırsın. İxlasla.com saytı tərəfindən təqdim olundu.